Ölkə üzrə fevralın 17-sindən başlayan əhalinin profilaktik müayinəsinin gedişi rayon və şəhərlərdə keçirilən müşavirələrdə müzakirə olunub. Son illərdə Salyanın 8 kəndində tibb məntəqəsi tikilib, rayon mərkəzi xəstəxanası, Qaraçala qəsəbə xəstəxanası əsaslı təmir olunub, Şorsulu rayonlar arası psixiatriya xəstəxanası üçün 100 çarparlıq korpus inşa edilib. Hazırda Ağciyər xəstəlikləri xəstəxanası üçün yeni korpusun tikintisi davam etdirilir. Bu barədə Salyanda keçirilən müşavirədə ətraflı məlumat verən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov, tibb ocaqlarının maddi texniki bazasının gücləndirilməsinin, əhalinin sağlamlığının qorunması, o cümlədən fevralın 17-sindən başlayan ümumi tibbi müayinə yüksək səviyyədə təşkili üçün böyük imkanlar açdığını bildirib. Rayon Mərkəzi Xəstəxanasının baş həkimi Hüseyin Ağa Həsənov indiyədək rayonun 17 yaşayış məntəqəsində 32.582 nəfərin müayinədən keçdiyini nəzərə çatdırıb. Onlardan 4.477 nəfər ambulator, 56 nəfəri stasionar müalicəyə cəlb edilib, 22 nəfər Bakıdakı ixtisaslaşmış xəstəxanalara göndərilib. Müayinələr 7 xəstəxana və 45 tibb məntəqəsində aparılır. Bundan əlavə səyyar həkim briqadaları da fəaliyyət göstərir. Müşavirədə əhalinin bütünlüklə bu kampaniyada iştirakını təmin etmək üçün qarşıda duran vəzifələr ətraflı müzakirə olunub.